Ötən bir ildə Azərbaycanda siyasi məhbus siyahısına daha 50 nəfər əlavə olunub. Bir il bundan öncə ölkədə 84 siyasi məhbus vardı. İndi bu say 134-ə çatıb. Üstəlik bir neçə il əvvəl siyasi məhbusların çoxu amonçular idisə, hazırda bu üstünlük dindarlara məxsusdur. Sülh və Demokratiya İnstitutunun rəhbəri Leyla Yunus yanvarın 23-də siyasi məhbus siyahısını açıqlayıb. Hüquq müdafiəçisinin sözlərinə görə ölkədə 38 vicdan məhbusu və 96 siyasi məhbus var. Repressiyalara məruz qalanlardan 116-sı barəsində məhkəmə hökmü çıxarılıb. 6 nəfər hələ istintaq altındadır. 12 nəfərin məhkəməsi davam edir. İslamçıların hüquqlarını müdafiə komitəsinin sədri Natiq Kərimovun sözlərinə görə hazırda ölkədə 70-dən çox inanclı şəxs həbsdədir. Bir nəfər şərti cəzaya buraxılırsa, onun yerinə 4-ü həbs olunur. O sözlərini əlavə edir. Məsələn, İncili tərcümə edən Azərbaycan bir alim Musa Rızadır. Onu tutublar talihin məhkəməsində. İndi azı 3 il, 5 il göstərir o məhkəmə ki, bu polis dögüb, özü də 45 kilo, 50 kilo əgər vesi olsa bu adamın, çəkisi olsa böyük bir məsələdir. Bu güya polisləri, sabunçu polisin dögüb, onlar hücum edib belə absurd ittihamlarla. Hüquq müdafiəçisi Leyla Yunus da siyasi məhbuslar arasında dindarların sayının artdığını vurğulayır. Siyasi məhbuslardan ən böyük qrupu dini fəallardır. Bu, hakimiyyətin qorxduğu ən böyük kəsimi göstərir. Əgər 1993-97-ci illərdə siyasi məhbusların siyahısında əksəriyyəti amonçular Müdafiə Nazirliyinin rəsmiləri idisə, bugün bu çoxluq dindarlardan ibarətdir. Başqa bir siyasi məhbus Səid Dadaşbəylinin anası Qətibə Qarayeva oğlunun həbsindən danışır. Yoldaşı ilə restoranda çörək yediyi yerdə başına salırlar ki, sən dövlət çevrilişi eləmisən. 279 dövlət çeviri eləmisən. Özü də konstitusiyanı da dəyişdirmisən. Düz 10 ay biz uşağımıza həsrət qaldıq, görə bilmədik. Mən müraciət elədim prezidentə, mən özüm dövlət içində işləyirəm, hamımız dövlət içində işləyirik. Yəni ki, heç bir problemimiz yox idi. Bir parça çörəyimiz var idi. Dolanırdıq. Artıq heç nə də istəmirdik. Anası oğlunun ötən il azadlığa buraxılacağından xeyli ümidləndiyini söyləyir. 2013-cü ilin yanvarın 23-dəki bu siyasi məhbuslara ştrası vermişdi. O çox gözləyirdi ki, deyir, eybi yoxdur da. O vaxtı bizi məhkəmə olanda dedilər ki, 2-3 il yatacaqsınız, bu ölkənin siyasətidir, sizi buraxacaqlar. Bu keçən il elə bilirdi ki, mütləq buraxılacaqdı. Stres aldı, düşdü balnisaya. Hələ indi özünə gəlir uşaq. Oğlum indi özünə gəlir. Düz bir il öncə Avropa Şurası Parlament Assambleyasında Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçi Kristof Strassenin hazırladığı qətnamə layihəsi rədd edilib. Sənəddə Azərbaycanda siyasi məhbus probleminin həll olunmadığı, ölkənin bu sayədə götürdüyü öhdəliklərin yerinə yetirilmədiyi vurğulanırdı. Azərbaycan tərəfi hesabatın qüsurlu olduğunu deyirdi. Səsvermədə qətnamə layihəsi rədd edilib. 79 nəfər lehinə, 125 nəfər əleyhinə səs verib. Bundan sonra hakimiyyət rəsmiləri siyasi məhbuslarla bağlı argumentlərini həmin sənədin qəbul edilməməsi ilə əsaslandırmağa başlayıblar. Sizin sualınıza ən yaxşı cavab Avropa Şurası Parlament Assambleyasının 2013-cü ilin yanvarında verdiyi qərardır. Prezident İlham Əliyev bir neçə gün öncə Brüsseldə Azadlıq Radiosunun sualına cavabında belə deyib. Prezident siyasi məhbus termininin müəyyənləşdirilmiş mənasının olmadığını da vurğulayıb. Azərbaycanda siyasi məhbus yoxdur fikrini həmçinin Avropanın və dünyanın ən vacib institutlarından biri olan AŞPA tərəfindən təsdiq edilir. Azərbaycan 10 ildən artıqdır ki, Avropa Şurasının üzvüdür. Biz Avropa İnsan Haqları Məhkəməsinin üzvüyük. Bu da o deməkdir ki, Azərbaycanda a priori siyasi məhbus ola bilməz. Əgər kiməsə qarşı ədalətsiz davranış baş veribsə, bu haqda həmişə Avropa Məhkəməsinə müraciət imkanı var və biz də bu qurumun qərarlarına həmişə əməl edirik. Hazırda Nida Hərəkatı üzvlərinin İsmayıllı məhbuslarının məhkəməsi gedir. Hüquq müdafiəçisi Leyla Yunus düşünür ki, Müsavat Başqanının müavini Yadigar Sadıqova 6 il iş verilməsi daha kəskin qərarların veriləcəyini göstərir. Vəkil Fuad Ağayev İsmayıllı məhbusların məhkəməsində müdafiə tərəfinin vəsadətlərinin əksər hallarda rədd edildiyini vurğulayır. Orada bir sıra polis nəfərləri var. İstintaq başlayandan
5-6 ay sonra bunlar onlardan ifadə alıblar ki, güya onlar zərər çəkmişdilər. Özü necə? Deyirlər, bizə daş atırdılar. Bizim Post Patrol Xidməti manqasının əməkdaşlarına hamısına daş deyildi. Hamısına da daş deyildi buşlatımıza. Buşlat qalınıdır, xəsarət heç birimiz almamışıq. Amma mənəvi ziyan dəyir bizə. Yəni ki, bu absurd bir şeydir. Belə şəxslər ümumiyyətlə zərər çəkmiş kimi tanına bilməz. Amma istintaq orqanı onları zərər çəkmiş kimi tanımışdır. Leyla Yunus məhz bir il öncə Avropa Şurası Parlament Assambleyasında siyasi məhbus qətnaməsinin rədd olunmasından sonra ölkədə siyasi məhbusların sayının artdığını vurğulayır. O, Aşpanın Azərbaycan üzrə həm məruzəçiləri Joseph de Bonagre və Pedro Agramontun həmin hesabatın əleyhinə çıxdığını da sözlərinə əlavə edir.